özümüzü ve insanları daha yaxşı başa düşməyə psixoloq kömək olur. Psixoloq Məleykə İsmailova növbəti sualı cavablandırır. Panik atak nədir? Panik atak psixoloji pozuntulardan biridir, hansı ki günümüzdə çox görsənir. Çünki biz müharibə sonrası toplum olduğumuza görə həmin bu panik tutmalarını yaşayan insanların sayısı çoxalıbdır. Bu əslində nədir? Ani tutmalar şəklində baş verir. İnsanın özündən ixtiyarsız olaraq, avtomatik düşüncələr fonunda birdən insan özünü pis hiss eləməyə başlayır. Elə bir şəkildə pis hiss eləyir ki, həmin an üçün ürək döyüntüləri çoxalır, bədən süstləşir, əl-ayaq əsmələri baş verir. Ürək döyüntüləri o qədər çoxalır ki, insan elə bilir ki, indicə öləcək, ürəyi dayanacaq və ən çox panik atak yaşayan insanlar mənə pis şey olacaq qorxusu yaşayırlar həmin an üçün. Yəni, ölüm qorxusunu o qədər güclü yaşayırlar ki, ona görə də bu vəziyyətdən özlərini çıxarda bilmirlər. Amma inanın ki, panik atak o qədər rahat, psixoterapiya olunası bir şeydir ki, heç kəs üçün hökm deyil. Biz o qədər dərmanlarla gəzən insanları panik atakdan qurtardıq ki, yəni, malicəsi olan bir şeydir. Əsas olan odur ki, malicə var, bundan qurtulmaq olar, amma nədən yarandığına gəlsək, panik atak əslində insanın gözləmədiyi streslər, anidən baş verən hansısa həyati emosional hadisələr, hansı ki bizim emosional travmalar alma səbəbi olur. Yəni, bu şəkildə daha sonra panik formasında özünü göstərməyə başlayır həyatımızda. Biz hər dəfə həmin halı zehnimiz təkrar yaşayır. Ona görə də biz onu ruhsal və bədənsəl yaşadığımıza görə belə çətin hallar keçiririk. Amma sonda yenə deyirəm ki, bu hökm deyil, bundan qurtulmaq olar.